katip olan vaxtlarında simfonik orkestra gelirdi kulağa asmağa, filarmoniya. Yani Heydər müəllimin musiqiyə hörməti, onun bilsin, mən bir şey fikirləşdim öz-özümə. Mənə elə gəlir ki, bizim musiqiçilər də özlərini o dövrdə çox böyük, özlərini gözəl doğrudublar. Biraz da musiqi üzrə Heydər Əliyevdən, bizim ulu öndərimizdən biraz da məsuliyyət hiss ediblər. Görüblər ki, o musiqiyə böyük etimad göstərir. ...69-70. Illərdi. O vaxtı, deməli, Gülarə Əliyevanın Fikrət Əmirov yaradıcılığına müraciət eləmişdi və dissertasiya müdafiə elədi. Və Gülarə xanım bizə ümumiyyətlə insanlara, musiqiçilərə, ümumiyyətlə gözəl nümayəndələrə, onlara yığıncaq təşkil elədi. Mənə də çağırmışdılar, Əhsən Dadaşovu. Mənə dedilər ki, bir şey çal, ulu öndərimiz də orada idi. Mən çaldım, şüşlər çaldım, Gülarə xanım da məni müşahidə elədi. Orada mən, sonra Fikrət Əmirov vardı orada, ulu öndərimiz də, Heydər Əliyev də başını tərpətdi, belə-belə elədi. Fikrət müəllim də gəldi, əlimdən öpdü. İlham Əliyev, bizim prezidentimiz. Ata vəsiyyətini yerinə yetirdi və biz doğrudan da azadıq, azad gəzirik, dolaşırıq. Məsələn, biz Şuşaya getdik 2021-ci ildə və bu ildə getdim 23-cü ildə. Necə dəyişib Şuşa, necə gözəlləşib, necə... Mən doğrudan 21-ci ildən 23-cü ildə çox fərq gördüm.